Hər bir dövlətin idarə etmə növü onun icra edici, qanunverici və məhkəmə hakimiyyətlərinin necə təşkil olunmasından asılıdır. Xaos baş verməsin deyə xalqların müəyyən idarə etmə sisteminə ehtiyacları var. Demokratik cəmiyyətlər vətəndaşlarının birbaşa və ya təmsilçilər vasitəsilə hakimiyyətə təsir edə bildiyi cəmiyyətlərdir. Belə cəmiyyətlərdə ən çox yayılmış idarə etmə növləri prezident və parlament sistemləridir. Bu videoda həmin sistemlərdən danışacağıq. Prezidentlik sistemində icra edici hakimiyyət qanunverici hakimiyyətdən kənarda mövcud olur. Bu sistemlərdə prezident həm hökumət, həm də dövlət rəhbəridir və xalq tərəfindən birbaşa seçilir. Prezident qanunlar qəbul etmir, amma uyğun bildiyi halda parlament tərəfindən qəbul edilən qanunu veto etmək səlahiyyətinə malikdir. Buna baxmayaraq, parlamentin böyük əksəriyyətinin səsi kifayətdir ki, prezidentin vetosu ləğv edilsin. Bu sistemlərdə prezident siyasi prosesin fəal iştirakçısıdır və dəstəkçiləri vasitəsilə parlamentin tərkibinin formalaşdırılmasında əhəmiyyətli rol oynaya bilər. Dünyada ən çox tanınan prezident respublikası Amerika Birləşmiş Ştatlarıdır. Parlament sistemlərində dövlət və hökumət rəhbərləri fərqli şəxslərdir. Hökumət rəhbəri rolunda başnazir, dövlət rəhbəri rolunda isə ya prezident, ya da monarx olur. Məsələn, parlament sistemi kimi ən çox nümunə göstərilən Böyük Britaniyada dövlət başçısı kraliçadır. İnkişaf etmiş ölkələrin əksəriyyəti parlament respublikalarıdır. Uzun müddət parlament sistemi ilə idarə edilən Türkiyə 2017-ci ildə referendum keçirərək prezident idarə etməsinə keçdi. Parlament Respublikası hökumətin bir neçə partiyanın koalisiyası tərəfindən idarə olunduğu mənasını vermir. Bu cür koalisiyalar proporsional seçki sisteminin olduğu ölkələrdə daha çox müşahidə edilir. Seçki sistemlərinin majoritar olduğu ölkələrdə isə əksər hallarda hakimiyyət bir partiyanın əlində cəmləşir. Proporsional və majoritar seçki sistemləri haqqında ayrıca videomuz olacaq. İndi isə prezident və parlament sistemlərinə geri qayıdaq. Hər iki sistemdə parlament hökumət rəhbərini vəzifədən uzaqlaşdırmaq gücünə malikdir. Parlament Respublikasında sadə etimad səs verməsi ilə baş nazir vəzifədən kənarlaşdırıla bilər. Prezident Respublikasında bu daha mürəkkəb olsa da, parlament prezidentin qanunu pozduğunu müəyyən etsə, impeachment vasitəsi ilə prezidenti vəzifəsindən uzaqlaşdıra bilər. Prezident və parlament sistemləri arasında əsas fərq hökumət rəhbəri seçkiləridir. Artıq bilirik ki, prezident respublikasında hökumət rəhbəri prezidentdir və birbaşa vətəndaşlar tərəfindən seçilir. Parlament respublikasında isə hökumət rəhbəri parlament tərəfindən seçilir. Bu sistemlərdə baş nazir adətən üstünlüyə malik partiya tərəfindən müəyyən edilir.